İşğaldan azad olunmuş ərazilərdə turizmin inkişafı istiqamətində işlər davam etdirilir. Bu il Şuşada kulinariya günlərinin keçirilməsi, Tuğda isə qastronomiya mərkəzinin açılması nəzərdə tutulur. Azərbaycanın qastroturizm perspektivləri mövzusunda keçirilən tədbirdə bu barədə məlumat verilib. Küçə yeməkləri ilə bağlı konsepsiya da hazırlanır. Artıq milli yeməklərdən ibarət street food modelinin hazırlanması istiqamətində işlərə başlanılıb. Azərbaycan Turizm Bürosunun Milli Dadlar layihəsi çərçivəsində müxtəlif regionlara xas 1200-ə yaxın resept bir yerə toplanıb. Mətbuat konfransında həmçinin Naxçıvan Muxtar Respublikasında yeni turizm məhsullarının hazırlanacağı da bildirilib. Biz hazırlayıb bir infotur edək bu yaxınlarda Naxçıvana. Bunun indi texniki prosedurları bitirir ki, biz sizlə Naxçıvanda daha yeni məhsulları təqdim edə bilək. Bilirsiniz ki, hər il biz media ilə bir yerdə və turizm şirkətləri ilə bir yerdə, turizm assosiasiyaları üzvləri ilə bir yerdə Naxçıvana səfərlər edirik və hər dəfə yeni marşrutlar, yeni məhsullar təqdim edirik. Bu ildə o ənənəni davam etdirməyə hazırlaşırıq. Biz Azərbaycana məxsus milli yeməklərlə bağlı, küçə yeməklərin hazırlanmasına bağlı konsepsiya üzərində işləyirik. Bu ilk konsepsiyanın ilk, belə deyək, sizə bir mesajını verim ki, bu yəqin ki, qutabın müxtəlif növlərinin hazırlanması ilə bağlıdır. Bizim planımız var ki, Azərbaycanın əsas hədəf bazarlarında, məsələn, İsrail, Rusiyada, İsraildə, Türkiyədə, belə deyək, qutabın hazırlanması ilə bağlı qutab evləri yəni açılması üçün konsepsiya üzərində işləyirik. Hörmətli